Qarabağdakı Rusiya sülh məramlılarının missiyasını tam yerinə yetirilmiş hesab etmək olar. Bu barədə Rusiya Dövlət Dumasının Müdafiə Komitəsinin sədri müavini Aleksey Juravlyov deyib. Onun sözlərinə görə, Qarabağda döyüşən tərəflər olmadığından Rusiya sülh məramlılarına da ehtiyac yoxdur. Qarabağın Azərbaycana məxsus olması ilə bağlı isə artıq heç kim mübahisə etmir deyə o əlavə edib. Qeyd edək ki, Rusiya prezidentinin sözçüsü Dmitri Peskov Rusiya sülh məramlı kontingentinin Qarabağdan çıxarılmasını təsdiqləyib.